Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Gedək görək hanı sənin xətrinə dəyən, gedək. Gör məndə nə var? Misir şeylərindən. Baxım, baxım. O Firavun qılıncı. Ha, bilət. Gəldik. Gəl bura, gəl. Fin qoymuşuz. Gəl səhər döyüşsün. Düzdür, səhər öldürəndən acığımı çıxdım, amma bu onu deyəsən qardaşdır. O da bizdən acıq çıxmaq istəyir. Ala düşdüm. Hala gedək şey oldu, day seriala döndü. Ana. Bax, buralarda olmalıdır. Düş bax da hardadır? Ha, ta gördüm. Gördün? O bizi görmədi hələ. Hə, gördü, gördü. Atır, attı. Of. Göyə daşıdırı şərəfsiz. Partlamadı o. Mənə atır daşı. Mənə atsan əxiyar daşı. Hə, niyə partlamır o? Bala mən attı. Ay bilə. Ciddi ciddi. Angırsan ha üstümə. Of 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 of. Korek'ı de... Oy bu, mən bizə partlattınız. Göydəyəm, göydəyəm. Gəl mən göydə sağal. Göydəyəm. Göydəyəm. Bax, Van bir zadı yox. Ali, mən niyə öldürəmirəm bunları mən? Harda, harda? Göydəyəm, gəl mən sağal. O arada dəmirlər var. Bax, üstündəyəm, üstündə, üstündə. Ay, üstündə. Ha, ha, üstündə. Mən də altında. Hətta gəl sağal. Qısbet eləməli. Ay səni, forced to kill. Öfff, 3000 də burdan elə. Ay s... Oldu, intiqam alamadın hə? 9000 bura, 9000, 9000 qal. Çox istəyirdilər ya, qürurumla oynadılar. Sən öl. Getdi ya, getdi qısas almağa. Sırtıq kimi gedək yenə ölməyə. Bəli, gedirik yenə ölməyə. Allah haraq mənə iriyi andımdan istəyir. Ayda bu survival niyə level artmır, nəqər mi alıyam bunu söyl? Survival level hansıdır, sən hansın deyirsən? O hookda olan tayı Spider-Man olmaq istəyirəm, bləq. Ala, şey, onu artırmaq üçün dropları qaytarmaq lazımdır. Give drop, götürüb drop. Deyil, sən öl. Sən öl. Və mən oyunun... Sən oyunun əvvəlində mən drop-a-drop düşmüşəm, bəs nə üçün? Bax, sən heç vaxt drop-dağınızı getmirdin, düz deyirəm. Dinə görəm, hardadır o şey, drop-ı kimə vermək lazımdır o cək. Gedək orada, qalaqda drop var, istəyəm sən götürmək? Üstürəm. Gedək. İşarələdiyim yerə ged. Ay, belə atmıçqlarımı qutardı, gözlə dənə. Valla. Atmıçqları düzəldim. Bir dəqiqə şəhələm, mənə dəvət edəyən. Çıxacaq içindən. Yaxşı elədin də, amma gözdə bir dənə. Bığını basarsın, mən də gəlmədə, sən can, məndə də var. Mən septemdən gedirəm, septem yolunda... Ay, bilək, nətər yıxıldım mən, s**q, niyə yıxıldım, nətər yıxıldım? Örtü var, s**q, qaldırın, bilək, s**q, ha? Mən niyə yıxıldım? Day, sözüm yoxdur. 10 saniyədir. Kasıb. Amma, öyləm. Özüm ölüm öyləm. Ha 5 saniyə, 5 saniyə, 5 saniyə öpürəm. Öl, öl s**k. Az söy, brat, az söy. Çəkilişi vurmuşsan, göt. Ha. Hə s**k. Gəl, gələk. Oldu, baxma! Oy, bu ya! Oldu, brat, kim göt? Eee, bəsdir da, namaq, bəsdir da. Bağışdı, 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 bağışdı. Bu da ki, başladı. Mən də tək çıxım buradan. Üşüşüme. Allah, yüreğim, ruhumu tapışır, Rabi, burada bir saç durur. Haradasın sən? Nənəm buralarda, arada sən arxanca zonu. Sən haradır çıxdı, ora, və nə vaxt çıxdı? Öldü, az. Zon çəkir zombi, yerə yıxıl göskürür. Öldü. Bir dənə də drop var yaxında. Gedək, gedək yanına. Gəl arxamca. Sən haradasan, mövlud. Aşağıdayım mən biraz. Amma karda drop və nətər işarə edirsən onu? İşarə eləmişəm də. Mavi xətlə. Görsənmirəx mən də. Burad, gəl bura. Hara bura? Gör, mən haradayım xəritədə.
Yuxarı çıxım? Yox, çıxmağın məcbur deyil burad. Bəs onda hara? Düş aşağı. Aşağıdayım axı mən. Mən sizi görmürəm, kömək. Axı, tapdım sən. Tapdın da, mən hamını qırandan sonra tapdım. Bağışda. Vzlom, gözlə vzlom eləyim mən. Elə brat, elə. Ağzını. Mən niyə teleportlanmıram? Çünki teleport üçün şey eləməliyik də, süjet xəttini keçməliyik teleport. Uf, nələr götürdüm, ha? Nələr? Heç nələr. Elə də bilirdim. Mənə də gözlüyün. Qal sən elə dropsuz. Ola buradayım. Nə kim burda? Səbəş, indi hara getib gedib verməliyik? Gəl bura, burda da drop var. Burda yaxındadır. Hara gedib verməlisiniz? Harada, orada. Mark, burda prosto adamları öldürmək lazımdır. Burad. Gördüm. Alo, zombinin başına mən niyə görə 6 dənə oxlandırıram, ölmür? Papadan niyə vurmalısan 1 dənə oxla? Amma başında 6 dənə ox ilişib qalıbdır, yəni. Qoymurlar, güc işlədim. Öz düşüb elə ağızdan papadan oxlandı. Kimdir yanımda? Mən! Psixodur, sən döysən. Abi bak, sen nasıl skillim var benim? Onlar yıkıldısa başlarına yeni vurursan şey... O hamımızda var ya Mark. Çok süper skilldi. Ben de hala, ben hala iddia atmışam. Ne diyorsun? Çattım ha. Çattım ha, fuckerslar. Molotov'u necə atırım bir dakika. Ha, şey Molotov, sen açabilirsen kutu. Ne kutu ha? Gel kutunu aç, biz zombiler qıraq. Ardadır. Ama söz soruşum, o sürükenlerden necə kesirdim o birisindən bu birisindən? Bir düyməsindən. Bir de. Aa, şu qəşək. Kim öldürürsün? Məndə 8 dənə molotov var, bu niyə göstərir ki, bir dənədir? Görürsən, başında qalıb hələ gəlir. Götürdüm. Murat, bəlkə polunu sürətlə qoymursan. Bunların içində bahalı şeylər çıxır. Götürün. Inventor zapolnili. Gəlin burada dropları da götürün. Bax, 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 xəritədə bura göstərir drop. Hayda. Bax, xəritədə buranı göstərir dropu vermək. Hanı açım? Hanı polis maşını? Bir yerdə. Of. Ox. Gözlüyünə, qoruyunə. Amıq, ben görmədim axı şeyi. Amıq, birinci drop hardadır və o dropları verəcəyimiz yer hardadır, onu deyəmə zəhmət olmasa. Ya, droplar hanı görmürəm. Açdım, gəlin götürün. Gəlin götürün, qılınc var məndəki, faraon qılıncı. Hardadır, harda. Burda, burda, mən olan yerdə. Bunun üstündə lapatka verdim, amıq, mən lapatka verdim. Mənə şey, təkər çıxardan. Polis maşını da drop dedi. Gəlin buraya, gəlin buraya, gəlin buraya. Bir dəqiqə, amıq. Yer attım, yer attım, qılınc götürdüm, götürdüm. Öpürəm. Amıq, drop dedi. Baba, qulaq asın, qulaq asın, qulaq asın, qulaq asın. Bax, baba, drop qaytarmağı bura göstəribdir, bax, binanın içində. Gəlin buraya, gəlin buraya, gəlin buraya. Gəlin yanma. Beyni basılı saxlayın. Ayağa dropu mən götürəməmişəm hələ. Hanı, sən yandayım. Milət, dropu mən götürəmədim ağa. Dur burda hamımız, durun burda bir gözlə. Amma bu drop da öldü, o polis maşınısındakı. Yoxsa o da öldü. Drop var, Septim. Alo, Septim. Sən bayaqdan drop dediğin o polis maşın yanındakıydı. Haa. Yox, orada drop da var. Hanı. Hani mən görmədim. Künçdə binanın altında. Götürmədim onu mən.
Anahtar noob adamlarsınız. Elə bildim polis maşında deyirsən, gözlük ocaqdırım. Bir yerdə dur, sən sağaldım da. Sən məni sağaldın, mən də sən sağaldım. Yaxdın hardaydın, indi mən onu etirəm. Babaş, cəhənnəm ol, çıx gəl da bura. Mən o çıxı görmədim. Ha, pox yiyisən, dropsuz qal. Mən babaşlarım, drop götürürəm. Babaş, harada drop? Ay, səhv yerə gedirsiniz, ay insanlar, səhv yerə gedirsiniz. Onda düz yol dönün. Düz qala, düz gedin, düz gedin, düz gedin. Ha, ay sağlar da. Gəl, mal gəl. İndi qalxın bura. İndi ya, be, ya beni sıxın, ya elə belə prost qalxın bura. Mən qalxdım. Mən bunu sıxıram. Hala bura, ay gədə, ay gədə bura. Yanındayım, yanındayım. Hamımız buradayıq, hamımız buradayıq. Yox, hamımız burada deyilik. Kimsə qalıb. Hamı buradadır. Hamı bura. Sən qalmışsan. Soxun özünüzü şeyə. Buradayıq da hamımız. Aç. Açılmadı. Niyə açılmır? Fını. Bir, iki, üç bastım. Heç də olmur. Amma yuxarıda göstərir evi, gözlə bir dənə. Hansı yuxarıda? Burda mı Murad? Hə. Hayda, nə zor deyə dörd nəfərlə. Aa, bu tərəf mi buradır? Siz nə qarısınız? Ha, o evin içidir, bizə ev başqa yerdən girmək lazımdır. Nə fərqi var ki? Mağazardadır, mağazardadır, mən ox almaq istəyirəm. Mağaza fərqli, mağaza bunun altındadır. Bunlar verməli, uşaqlar. Ayca. Bunlar nəsə verməli idi, mənə deyək ki bütün şeyləri gözlə. Hala yox, ana işinə vermirsən, o prosto oyunçudur. O mis səs deyir, oğlar, pox yiyir. Deyəcək mənə yaxşılıq elə də. Nah sənə dinə yaxşılıq. Başa düşənmirəm, yəni nəyisə. Sən bizə yaxşılıq elə, ran qapısını aç, hələ biz girək içəri. Amma başqa yerlərdə var da şey eləmək üçün, drop vermək üçün. Yoxdur, iş orasında da yoxdur. Baba, buradır. Yəni bu xəritədə yoxdur da. Treydə girdim, hə, gözlə görək nə var burada. Gözdür. Gəlin görüm, gəlin görüm, bəlkə bura açıldı. Beni sıxın. Sıxdım. One minute, one minute. Mən içərdəyəm. Babaş. İçərdəm, içərdəm. Gəldim, hə, gəldim. Burada edəmir. Elgir axı, hə. Şo, Quadmaster. Ayda, çıx get də bura, istəmirəm. Spike kimdə? Black Lives Matter. Bu kimdə? Black Lives Matter kimdir? A, bu şey dövmü, o rapper. Bu qat da bura. Jay-Z. Qat da qat. Ay, nə next time, hə? Droplarıma pulunu ver. Aşkaçlar 88.000 88.000 of. Mənə opus verdi mənə 88.000. Mənə az verdi. Çünki sən az drop götürmüsən. Mənə 10.000 ahev. Heç olmaz. Görüm hələ şey edə bilərəm heç olmasa. Bir dəqiqə harda verdi onu? Level. Nə, bunu vermədi axı xiyar. 5400. Survival'ı vermədi. 54.000 baba, 54.000. Survival'ı tayını vermədi bu mənə. Mən survival verdi. Mənə survival vermədi, niyə? Rahat survival de. Mənə vermədi. Söydüm əsəbdən gözdə, mənə niyə vermədi? Neyse, mən... Əmən... Neyse. Allah yazıb buldun en girəmi? Vermədi mənə survival. Electric fences, I learn how to use electric... Shield götürdüm mən. Brat. Burada elektrik fans qalıb, mən onu götürüm, da nağarım, başqa işinə götürəmirəm. O, bu planı üçün götürürüm da. Abi, orada blue şey var, blueprint var. Harda, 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 harda? Burada, burada, burada. Stone üstündə. Cloud 9. Götürdüm bir şey. Ha,
Aha, zəhərli bir şey qatırmış. Burası zombilərə qarşı zəhər nə dərəcə effektivdir? Hə, yox, amma mən dəqiq dropları götürdüm. Çünki mənə şey verdi, güc opti verdi, survival yox. Yox, yox, survival verir, birincini verir. Mənə survival vermədi. Özümə. Ola bilməz Murat. Ola bilərdi, amma yəni missiyə gedək. Gör nə deyirəm, kimdə şey var, sarı rəng pack var. Bir dənəsini versin də falan. Amak, amak. Requisition pack. Amak gedək biraz da baxaq. Neyni sən ki? Silah düzəldirəm. Ha? Silah düzəldirəm 5 dənə. Ay amak qaldırım mən nə olar? Nə silahı brat? Amak qaldırım mən. Ölürəm. Alman tapancası. Qardaş. Alman tapancası neyni sən brat? Amak daha güclü. Axıya nə stril? Qaldırım məni. Harba yenə pux olub o. Öl elə. Xəritəyə baxmırsınız. Bəxtin deyirəm ki xəritədə baxın ölürəm. 10 saniyə. 9 saniyə. 8 7 Babaş məndə var, babaş məndə var, amma amma tez 3 2 tez. Axırıncı. Amma qiyməti var, babaş. Öpürəm brat, hardasan? Hardasan? Ala su şeydir, susturuculu eləyirsən, amma güclü deyil o. Hə də ha, nə deyim, nə şey girəm də baxım görüm onu. Bir dənəsini sən, bir dənəsini. Hardasan? Ürəm ver. Ay ay salba ürəyim ürəyim deyib qalarsan bax. O hardasan? Ver kart bir şey açdım dənə. Bir dəqiqə indi hara gedirik? Mən dropa getmək istəyirəm şəxsən. Babaş hardasan? Göy binanın başında. Ay gecə rejimində amma tez yatın. Bəlkə gecə rejimində biraz fırlanaq. Hə onun sonunda şey düşmür. Amma dördümüz də bir yerdə olaq da. Fanar nə idi? Fanar nə idi? Amma TT. TT basar fanarı qap düşdü. Hardasan? D qabağında ipdən gəl. Huh, az qal ölürdüm. Ara uçdun, ara uçdun. Hadi yenə ixlas idim mən. Hala attım qabağıma. Ay bilə düşdü, ay düşdü kırşadan. Kim düşdü? Yerə düşdü kırşadan. Nə? Fanar tı düyməsindəndir. Namı? Hamımız burdayıq, hə. Sən niyə elə düşdün, namı? Tapmadın? Tapmadın? Kəsərəm sən, loxluyursan həm məni. Sən öyle yerə düşdün. Oba, ən tinə çıxıb durmuşam. Siz niyə düşürsünüz yerə? Mənim ora. Ala burada babaşa bir şey attım. O da kırşadan yerə düşdü ala putana. Ay bula. Tapdım ə gəl. Qalx yuxarı, qalx yuxarı. Bax nə vaxtdır amıq? Qaranlıq vaxt. Yatmaq vaxtımız çatıb. Gəl bura. Gəl gəl gəl. Hardasan hə? Sana. Ay öptüm. Super, götürəm bura. Nə gözəl. O şəxsi bir şeydir deməli. Ay da yekə. A, skill pointu 2 qat artır gecələr. Nə bilirdin bəs? Nə bilirsən? Gəl arxamca vacib şey eləmək lazımdır. Yatmaq lazımdır. Gözün ona mən qoyacam, çəkdin. Uy da xallara bax nə qədər maddə. Şeylərlə yataq. Yox da, özümüz qəsdlə qalmışıq, yatmırıq. Ox yiyirsiniz məyə. Silahla öldürməyin də, tapanca ilə. Mən tapancam yoxdur axı. Düzdür, tapanca ilə. Kasıb. Kasıb, nətər yəni, mən sağ silah verdim axı, öldürdüm. Mən də 2 dənə avtomat var idi, bilsəydim mən rolda verərdim. Mən tuladım yerə. Var ey, məndə avtomat külləsi yoxdur. Ha, məndə də elə eyni vəziyyət. Millət, gəlin arxamca, çox vacib bir detal almağa gedir indi. Ay, yandırdım hamısını. Bir dəqiqə, mən belə düşdüm, gələmirəm. Kasıb. Zlom yenə. A, sevdim ey bu zlom işini. Ha, bu partladır, o yandırır. Nə qəşəydi, ala. O, ox zor da, toqa, yandıran atır. İndi kəşf edirsən, hələ, brat. Ay, döşələ köməyə ehtiyacım var.
Qaç! Qaç sən öl! Mənə tapdı. Kim tapdı? Uşaqlar kömək. Yerə düşdün Məvlud? Ə yox, heç şey gəldi, o qırmızı. Şey, Attack on Titan'dan çıxan oyuncular var. Elə məlumdur. Mən burada adi zombini xırda-xırda doğrayıram kebablıq, hə. Bıra, sən çox uzaqdasın, hə? 6, 5, 4. Öldür də onu. Mən də deyirəm bu nə, mən də deyirəm bu nə sakit durum. Bu öldür də bunu. Haradadır bu? Ay bile öldür. Ay malsız ya, ne yıkıyorsun vallahi. Dur dur. Dur. Kaldırın ben, kaldırın. Ay bile. Ala ultrafiyolet vur onun üstüne. Flare'ın varsa flare at. Ultrafiyolet kanır ama hıyar öldüm ben de. Tüpürüm sizin gece rejiminize. Babaş kaldır bizi. Ay bu nedir? Çok çok eğlenceli bir rejimdi, gece rejimdi. Sen de eğlenceldi. Ay, ay üstüne Winchester vurdu, bana dedi ki kakaş ne garırsan. Sen öyle dediler onlar, güçlüler. Ama onlar ultrafiyoletten korkurlar. Flare atın, kaçırlar. Dedi ki, ay üstüme çıktı dedi kakaş. Ben sana Winchester'dan vururam, mədəni söhbət eləyəydin, nə Winchester çıxarırsan. Ne terbiyat edildiler ha o zombiler. Ben bir de onlardan söz güleştirmem Murat. Ben ne tez gördüm bunlar. Ben dersimi aldım uğraştım. Ben ahıllı oğlanım. Ben de pox yedim septemi sığa atmaya çalıştım. Ben yenilerim. Pox yedim. Ben de sen sığa aldım ki. Ben niye gözümü soktum edin ortaya? Şarafsız da bu. Oy bile benim var, nelerim var imiş ha. Vay bile. Çok böyle kaziol bir şey geldi. Kaziol. Kofi al kofi. Bana kofi lazım. Ece bunu öldürek. Öldürürüm. Sen gel et neyle ben burada şey edeyim. Targabat seviyorum. Valla ben ikinci defa öldürürüm. İki de oldu, iki de oldu. Spider-Man olan varsa kılarsın. Sen de sıkmadın. Ay ne vuruşursunuz orada? Burada Spider-Man yok, burada bunlarla karışmaya çalışırıq. Gel buradan vur, gel buradan vur. Aaa! Bunlar da panışına bak. Öldü biri, öldü biri. Ha zor. Ultrafiyolet hardan götürün bas, dersin ultrafiyolet. Aa uğraş da öldü biri. Bence güzel de bilersin öylesin. Gözden ya da bak böyle flare atırsan yanırlar. Üstü yağış da yağırım, möhteşem. Abi dayan! Uğraştığa bak! Öl orada, öl orada! He kaldır mı? Öl orada, göt. Seni kaçtın kaldırmıram. He de məzələnmə, de. Kaçtın kaldırmayacağım seni. Bir darar girdi bazaya. Zor. Aa, bazaya silahım yoktu burada. Şimdi çıkamır. Aha. Değmez. Kosmetik abi. Aha biri daha geldi. Uy bile. Aa ulan şu zontik çok güzel yerdi. Hem vuran bilmirler zontikte he. Hem de sen vurabilsen. Gelin bende. Vur kapı. Aa kaldır. Hansı mal idi girip olan bir VIP'ye girdi. Abi biri bire girmedi. Baba işte mag'dı da ne? Adi asker öldüren mi? Ha işte orası da hiç ben onunla dalaşmırdım. Ay bile bile sep bastım. Öldü. Yok. Öldü. Gör neyle meşgulluğa. Bile. Winchester'ın güllası kalmadı yok arkadaşlar. Ağlaya bak, bin sesinden vurur, ölmür, tabanca çıkalım. Aha! Bir iki udar koydum. Öl, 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 öl!
Ben öldüm ben. Hansı ağıllıydısa? Qaşet canını apardım. Yok lan, qaşet apardım canını. Vurun, dağıdın, mələdin. Öldü, gördünüz? Haradadır bədəni? Cırıq cırıq ədin, bədən ala. Nəzər olsun, ayda. Biri də gəldi. Gəlsin, o zəyvidir, tüpürmür, bacarmır. Bədəni, öldü, hərəmiz birini çırptıq, öldü. 191 dollar çıxdı zombidən, nə qəşək. Zombidən həmişə dolar çıxırmış. Oy bla, zombi məndən bahadır lan. Amma tapdım o şey oradan, ondan çıxanı, burdadır, burdadır. Gəldi, bakın. Gəldi, bir də gəldi, bir də gəldi. Gözlüyüm, mənliydi bu, mənliydi bu. Uf! Hansı pıxındır elinlər? Şey sən, sən! Qaldırın mən, qaldırın məni. Əyləncəli gecələr. Qaldırın məni. Qaldırdım. Öpürəm. Sən qaldırdın və özüm yıxıldım. Məni qaldırın ölə, məni qaldırın ölə, məni qaldırın ölə. Lan hara yıxılmısan heç bilmirəm ha. Amma biraz sağ tərəfdə yerə niyəsə düşdüm biraz elə bil. Night keçdi. Aa bir dəqiqə gecəni sağ qaldıq. Ciddisiniz? Gecə nə tez qutardı ha? Tez qutardı ha. Aa gündüz olan kimi bunların hamısı əllərini bu gözlərinə qoyub qaçdılar. Aa! Cumal! Tamam. Hadi zombi öldü. Gel onu qaldır da sən canım. Aa birini eşəliyirdim, fırına basırdım. O, o birisi məni yıxdı. Ne güçlü de abiler. Son bir backdown sormuyor. Ama 10 saniye. Az kaldı, az kaldı. Kaldırın, kaldırın, kaldırın. Ne oldu kaldıracak şimdi? Öpürüm. Kaldıran buram, ben öldüreceğim şimdi. 2 saniye, 1 saniye bliya. Bliya. Böyle bile mevlut kaldırdım. Bu da kaldıramadım. Birinci seferde 800 puan aldım. O 800 puan da hamısı gitti. 800 yok 80 bin olur Burad. Drop var ha, burada gelin. Ananı sen neler öldürsen ama ben 2 saat çapalıyorum üstünde. Papadonya vurun başının. Bir de silaha bakın. Ala ala ala. Silaha bakırlar. Uy bla uy bla. Ooo ben burada zorladılar. Həzz al. Ayda. Bu qarca. Demon zombis. Bayaqdan öldürdüyüm niyə saymadı zövqancı? Ona qayırır. Adamın biri oradan bana şey atlar. Var ya tüpürenler var. Tüpürenler öldür. Zombiler. Zeyf zombiler öldürdüm beni. Çok uzaktasın Murat. Ben onu size başa düşürem bir şey. 2400 puan sizin. Abi de kapılı bir şey taptım diyersen. Orada. Ay öldüm. Necə öldüm? Sən hardaydın bəs? Saat məni. Ay ay nə tər noobsan ha. Ay yox, vurdum ağzının üstünə, vinç üstündən qoydum. Başqa kim vura bilər ki məni? Bunun üstünə niyə requisition pack çıxmır? Düz deyir, mənə verərdiniz də, mən sıra oyunu execution sizin. Gözünüze. Babar. Beta be. Uy, karanlığa geldim ha resmi. İçin değil mi ha? Fır arada. Sallı adamlar. Allah Allah. Gözde gözde. Oh, Allah. Ha, öldürün onları. Öldüm. Hayda zibil kadar diye. Sağaldım ben, sağaldım ben. Tepi vuramı sağaltmak arasında. Öpürem ben. O da geldi bunda. Ola ola. Pütçüz. Allah haradan gülerliler. Bu da içeride cidden bir iki nefer öldürün.
Aizbil öldüm. Şala kaldırın yukarıdayım. Ben yukarı çıkamıram. Yukarı nereden çıktın sen? Yukarı. Şey, liftin içinden, liftin içinden. Aşağıdayım. Aynen ternob adamlar size. Aha, indi ben öldüm. Ya benim şerif silahım yoktu. İndi ben kaldırın. Mel indi ben kaldır. Bir dakika, bir dakika. Öldü. Aydan ben de kaldırmak lazım. Of beyler, of 3200 kal. 2400 yaxşı ama. Bir dakika hardan baxırsın ona? Öləndə göstərir də. Hə, tam öləndə. Nəsə öl. Öl. Tak, çıx min qabağa. 1200. Bəndə silah yoxdur ya, vurmaq uzaqdan. Gəl yerdən götür də, bunların üstündən rifle çıxmır, güllə də çıxır da bunların üstündən. Elə onun üçün getmişdim, öldüm. Məndə quluşdəli silah yoxdur, hamısını biçərdim quluşdəli. Alayıb, boss in the house olub. Abi dəqiqə, məndə şey var. Adı nə idi? Oy partladı, kim partlattı məni? Ölmədim, qəşək. Əsas şeylər qaçırdıram mən belə başa düşürəm aşağıdadılar ha. Köməyə gəlin, qaç köməyə gəlin. Kömək. Bir də ki military rifle seçmə, polis rifle-ni seç daha güclüdür ha. Military ilə prosta güllə, birinin gülləsi azdır, birinin vuruşu çox. Ha, hər şeydir. Military ilə 3 dəfə vururam, ölmür. Rifle-dan bir dənə, polisdən qoyuram bir dənə, ayaqları qırılır. Beyzbol sopası var burada. Çö öldüler. Benim inventory'm doludur. Boşalt da burası, zirzin bir var tadından. Bilmiyorum bak hansı yakışadı, hansı pisti. Silah değilse hamısını at. Ben bıçakların hamısını atmışam bak şu. Uy da ne tarz vurdumsa kolu koptu. Hadi demirem bu kol ayakı koparmış bu. Polis. Burada bir tane skalar. Bu yakın şey polisler, Amerikan polislerinin de bir yakın. Tecrübeleri şu. Var. Şu. Aa dayanı yine geldiler. Geçey. Arka kaba. Məqsədimiz nədir bu bir şey? Ben nişan almağı təzə öyrəndim. Silahla. Ne düştü buradan? Kim vurur oğlum? Aa her taraf. Mövlundan burada ikimiz pizza pizza gelirik. Sen SS Petsnaz... Aşağıdan ben deyinirdim, oynuyordum ha. SS Petsnaz işçisi kimi yoktu. Uyudum, so, temizledik. Temizledik. Sual, burada necə çıxaq? Polis, military. Ha şey, avtomatın var da mövdu ha sen? Ha. Maşallah. Kaptım diye sen, şuada gəlin bura. Ben de burada lift taptım, gəlin Old Town qayıtmak için. Ha, zor, ben tuvalet tapmıştım. Gəlin yanıma tuvalet. Be. Ben zorlardım ama nasıl vay diye, aktarışı anda tapardım. GRE. Now he's about to escape from Haran with the rest. Şu bu bizim safe house'dan sonra. Kimse neyse yazıp bura. Nasıl safe house'du ki zibil doldu. Millet burada kömək lazımdı bir grup adama. Gelirler. Eliyeydi. Şey, Mövud deyorsan güllen çok diye, brat. 108 gülle kaldı. Millet. Allah Allah, gidiydim ha. Eğne bas. This zombie is eating me.
Kutup görmüşsünüz, görürsünüz. Bir de var orada, bir de var. Çekti. Çok muhaklı, bazı zombilere baştan vururam nakadı gelir, bazılarına baştan 3 tane vurursan gelmiyor. Uyur, uyur be. Göğe xilas elədiyimdə adamların hamısı öldü. Abi bir şeyden bırakacağım. Hol çıkır ha hamısından. Yoruldun be bu. Oğlum ben sana vurdum oku. Aynen. Sigaret çıktı yok da zombi. Hamısı vaxtıyla çekenler oldu da burad. Sigaret yok. Sigaret öldürür. Sigaret öldürür, anti sigaret reklamı. Öldürür, bir sonra sigaret çekirdi ona göre. Görürsünüz, sigaret çekenler ölür. Sigaret çekir diye tez öldü. Yine saat işlediler. Burada polis maçım var, gel aç biz buraları temizledik çünkü. Arda da. Burada, burada. Şey ya, sen asabilsen yap. Koruyla mı? Allah, beni vurdular, yıxdılar, belki kaldıras. Millet, ha, millet, yaxındayım, kaldırın beni. Haradan geldim, ne uğraştı? Öpürüm, ey Burad. Medkitlerim kurtarır. Ne öldürmedin sen? Bunu bakayım. Gel onda şeyin yanına gidelim, orada çok karışıktı. Bir dakika polis maşına aç, gelin bakın da için ha. Aa polis maşına çıktı uşaq, gel gör ne var ne yok. Ne o sintetik ne? Ottoman Stikl. What the fuck? Hayda bir maşını da burada açacağım, sarı maşın. Açtım. Ha ambulans maşını. Bundan ne geldi? Medkit. Geçim temizlemiş ya buraları uz aramızda. İki tane medkit var ha, gel götür. Mənə bir dənə verdi. Aa radiolar, kill raised soldiers. Öldürəyə raised soldiers. Millet, kömək lazımdır millet burada. Mən getdim şeyin soldierlərini öldürməyə. Raised soldierlərə. Get deyirsən, nə a**lər, gəl köməyə. Sən yuxarıdasan. Amıqlar, bura pissiz nə gündədir? Maşın atanı kim? Zombi ilə döyüşəni kim? Gəldim hara? Ya amma gəl. Allah Allah düşdüm yerə. Ay öldüm. Çox mənasız ölüm idi. Haradasan? Kramo öldün. Hə. Ay çatamazdı. Ümumiyyət bura pox xanadır. Bir də kompüterim kişiləri daldala gəlir. Gəlin baş döz. Danışırlar bunlar əməli başlar. Rice nə bilim nə. Haklı danışıklar söhbət edirlər. Gözde səbr elə. Uy be uy. Ha burada sabır, şey var. Sarı. Yandıram onları çəkil. Çəkilsən. At da yandır. Ay biraz seni al, gözde gözde. Gözde! Düştüm, ne gözde. Öldüm. Mel, kaldır onu da. Yanımdasan sen. Ay blaaa. Gör, mal kimi düştüm nişan alanda. Geldi la tez, ay geldi. Neyse saniye. Hayda. 8, 7, 6, 5, 3, 2, 1. Kir koruyuram. Oy bura 0 saniyede öpürüm. Hesaplaşmıştı, hesaplamıştım saniyeleri düşmemişten evvel.
Bunlar yaman jivoydular ve medkitlerim kurtardı. Gözlüğümle medkit düzeldim de. Her dedim ki medkit faydı. Gel maçtan götür. Uyudu. Şortkatlar olsaydı medkit düzeltmeye. Gözlüyüm beni. Koruyun 2 dakika. Millet bunu baştan vurursunuz baştan. Ha vur. Ha vurdum oğlum. Başından Winchester vurmuştum oğlum. Necə öldü? Valla öldü biri. 3 tane Winchester vurmuştum oğlum baş. Şuan burada sandık açtım. Neyse dişimizden böyle bir şey yok. Uğraşa bak, uğraşa bak, uğraşa bak, uğraşa bak, uğraşa bak. Millet ise bu deyim bu rifle rifle daha. Gördün mü? Geldim ikisini de öldürdüm. Rifle lan ha. Rifle. Al al 15 min deyip bütün pulumu buna vermişim. Al lan bende var bu. Ne magazinden aldım. 9 bin pulum var ya. Öz öğrenmeyin. O kadar pulunu ne hardan kazanmışsın? Ne mi? Yığa yığa. Bu arada metal partlar kimde var? Ben metal partlar lazım. Bak brat zibilliğin içine aktar. Ne bileyim şeyi her şeyi aktar. Aktar be kardeşim. Zombilerin içine. Bu arada zombilerden kaç... Yeke zombilerden kaç silahlar düşür ha. Topuna tepik vurdum diye ona zombiye... Freestyle o vaka maka fo ey yavi yo vita freestyle o tu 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 tu. Ay öldü. Başımı kopardı niye? Ben uğraştım sigaret sata sata vardılanıram ya. Ne oldu sağa bir tane motion silah lazımdı. Varın da motion silahlar. Ben motion silahım götürdüğüm çekicdi o da 85 tane çıkarır. Gel sağa silah verim 400 vuran. O bende səhv eləmirəmsə 400 vuran deyil. Ha o 400 göstərməlidir, səndə də vur göstərməlidir, gəl. Ha bir dəqiqə bu böyük zombilər lootlayım, görüm nə çıxır. Loot zombilərdən qəşə şeylər çıxır, böyüklərdən. Arxamıza gəldilər. O bilə, özə çox. Blə! Neyse brad, size bırakıram, beni görmeyeceğiniz. Mevlut gel buram, Mevlut gel buram, gel buram, gel buram. Lezzet alın millet, lezzet götür alın. Bunu. Bunu da götür. Oo, bu benimdi, bu hiç. Tak, neyse eşittim. Beni görmüyorlar, siz lezzet alın. Növbeyle gelirlerse problem değil, getir növbeyle. Bunun vidna fasonuna bak. Uğraşın. Proteinden içib gəlib bilet mənə boydadı. Ola yövdə şükür müdürə. Bir dəqiqə hiss edirəm burada nəsə zor bir şey olacaq. Gəl bura, gəl bura, gəl bura, gəl bura. Şkaf, şkaf açın. Bir dəqiqə blueprint sat tapacağam. Gəl bura maçete verirəm sağ, istəyirəm sən maçete. Ala gözdə uşaq qalıb qaçırdı. Açdım. Siz hamınız açırsınız bunu uğraşdı. Lapatka çıxdı. Mənə də maçete çıxdı. Gəl verim sağ maçeten kim istəyirsə. Tamam, gəl. Verim abi. Atıram bax qabağa. Bunu da attım qabağa. 2 dənə maçete attım bura. Bura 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 bax, bura bax. Götür... Mən də istəmirəm. Götürdün? Bir dəqiqə götürürəm. Mən bir doludur nəyisə tullayıram. Mən də qəşəyi çəkib var. Brat, onda sarını götür, sarını, sarını götür. Bir dənə silah at, sarını götür. Of, baxıram, mən verdiyim baltayla gəlsəm. Baltanın ucu əylif düzdür. Bir dənə şey var, ambulans var, içindən yəqin ki medkit çıxacaq, nə deyirsiniz? Harada? Bu biri də zor, gəlsin, dəbdəyikə. Amma birisi 200 vurur, bir 400 vurur. 200-400 vurur götür. Məndəkilər 79 zəd vurur. Haa. Sənə düşəndə zəifləyir. Yox. Gəlsiz mi millət arxamıza? Ceyd oxşamır bu səncan, ceyd oxşamır. Haradasan? Partladı, partladı. Gəlin bura.
Gəlin bura. Mən hələ də axtarıram. Day hamını öldürdü mü burad sizsiz? Alay, mən kamufle gəlim yoxsa? Ala fərqi yoxdur, gəl dayıcı öldürdüm. Haa gəldim. Aa burada dermanlar var, bitkilər var, bir şey. Əsas o bitkilərdir, burad bitkilər. Mövluda da medkit vermək lazımdır, baba işte medkit cəhd verirdim. Nasıl mövluda. Bitkilərdən, mən... Qırmızı bitkilərdən, sən düzəldəmirsən onları. Mən qırmızılardan yoxdur məndə. Onu da onu açmaq lazımdır. Vurulu printindən açmaq bıraxırsan, al ən yaxısı. Sol yer al bura. Aa bir de gəldiyimiz yer buradır, bax, bax, bax. Hara? Evet, buradan gəlmişdik. Haradan burad? Buradan girmişdik de, ala biz bura şəhərə. Buradan? Ha. Spike, it's Crane. Gördüm. Gel bura görüm. Hayda. Ne oldu burad? Bir dakika şey diyecek ki girin xilas edin sen. Aa çok geldiler, çok geldiler. Gedeyim bura, deyir bura gedek. Difficult hard, yox lazım deyil. İstemedim. Hemen o şey var ya, karantin bölgesi, oran güclə kesmiştim. Onun. Demek biz Magdan bir defa bu yolu gezmişik. Ama ne mende ne de Magda grappling hook yok idi. Onu orada mal kimi baxa baxa qaldıq. Gözdə kəlləm, çatıram şey. Sənin o bombaların var ya, möhtəşəm partiyan. Onları bura atmaq üçün əsl yeridir, bax bu dəqiqə. Həqiqətən. Hətta qabaqda yer olacaq, bizə qabaqda bunların fikrini dağıtmaq lazım olacaq. O fikir dağıtmır ya, özlərini dağıdır. Bir dəqiqə. Ayda, headset keçdi, yoxsa keçmədi. Mənə challenge verdi, mən də qəbirləmədim. Hə, başını bırax challenge-dən, gedir biz əfsanəvi silahların arxasıyca. Gəldin, çatdın, gedək. O qəşəb bombalardan düzəld, səndə olan, məndə olmayan. Orada düzəldərik. Orada çoxlu... Aslında buradaki maşınları aça bilər istəyirsən. Polis maşınları var burada. Polis maşınları var açılası. Bir iki dənə bura bomba at. Bomba yox. Məndə şey var. Adı nə idi? İksir var, içirsən görmürlər sənə. Ha, ayda o məndə yoxdur da iş arasında. Verim sənə düzəldim. Hiç olmaz. Ya da gözdə bombalarımdan düzəldim. Ama bomba daha maraqlı olar. Gözde bundan, ayda bunun için şey lazımdı, heç zat. Bundan düzeldim. Deyme, deyme, eleme heç na. Koy yığısınla bir yere. Aa, o şeylerden var sende. Aa, bizi yandırdın. Bizi yandırmadın, bizi kimse zehir yer burada. Ha, kaçı. Şey, onları bir yere yığan bomba var ya. Aha. Oyun başlayanda vermişti. Onlardan var sende. Var var. Onlardan yok, yere... ona oxşar bir şeydi. Ha, at bir yere yığılsınlar. Çok sağ ol da. Böyle ben dedim bir yere çoklu yığılsın. Vejdar ne dedi, ona bak. La buna. Ah köyde kaldım. Aa ben de görsel mi axı? Bunlar prosto dayanıp bir... Ha.
Lapis'teydi de yer ha. Aa şey var ya burada diyorsan ona göre. Ya da yok işte. Burad gel bakayım ben sen aşağıda koruyasan. Ben şey atım buranı atım. O alınmayacak. Gözde bunları reddeleyim yukarıya. Burad bunlar sende yukarı kalkır. Mende ama yerinde dayanıp kalır. Mende de kalkmıyor bunlar. Hal hazırda. Niye kalkmadılar bilmedim. İstersen sen kalk. Ben iksiri içim düşüm açım. Silahım kırıldı. Silahım kırıldı. Möhteşem silahım kırıldı. Belki efendim alırım zaten. Allah varım diyor özümde de. Tak. Bu kim diye bize nasıl atır? Harada da o. Gel sen aşağıdaki zombilerden koru beni, ben buranı açım. Burad var. Bir yerden gəlirlər, 250 dən yerden gəlirlər. Maşın üstüne çık koy da. Sunduruğa bak ya. Öz tarafına da çekmiyor olmuyor. Bir iki tane sen çağırasan, çekersen, dalaşalır senin adına. Başım bırak maşın açmağın, gede şeyler. Allah yok öyle maşınların içinde maraqlı şeyler olur burada. Ben burası buradaki maşını açmak istiyorum. Day bu kadar dövüşmüşük. Arkanda. Elini uzadır, xiyar. Terbiyesiz. El uzunluğu eləyir, uf. Başa getdi. Bunu da başa getdi. Ha atırdım mı paslayayım Ahmet dece. En azından bildiğin yerini. Ha. Bozduk bir şey vereceğim diye. Tanto machete bled. Allah burada bir saniye kadar loot var Burad. Risk dedim de. Burad bence kalkamayasın. Seninle bura biz necesi elemeyi olsaydık. Oyda, burada adam da yoktu danışmağa. Eğer sen keçebilsen, ben özüm çıxarım. Havayla. Burad tullandı. Keçdin. Keçdi de, ha. Ha, ama bugla keçdim, necəsə keçdim, bilmirəm. Havada bıraktı kendini bir anlıq. Bak, əməlli keçdi. Zombiler burada hiç konakperver değil deyim sana. Ne gösterdin? Hiç özde ha. Gelen kimi özler başladılar üstüme çıkmağa. Valla bu oyunda üzme çok yavaş diye. Razıyam. Hayat geldik o şeyin o tarafına çatdıq Mövlud Bey'nin. Öyle değil. Heç ne açmamışam ama aç aça gidek. Ve körpünün o tarafında bildiğimize göre çok mühteşem şeyler var. Allah yok da yok istemiyorum yok.
Bəli. Nə verir? Allah məndəki o bayaq uzun qılıncdan verdi burada mənə. Uf. Mənə şey taxta nəsə zad. Taxta zad. Gəl bura, gəl bura, gəl burada bir dənə də maşın var. Amma zombilər də var. Gəl zombilərdən qoru. Bir dəqiqə baxım görüm hansı daha aşağıda onu tullayım. Gəl, gəl, ala, ala, ala. Gəl burası da burdan qoru məni. Bir tərəfdən gəlirlər onsuz da. Uf, gördün nə tər sürüşdü. Hə, sən elə elə. Oh, ayda, bu da pis oldu. Qan oldu ya buralar təmiz. Hala bu Jade oxşuyur biraz ama daha getdi. Tak bu da açıldı. Hala bir tane de qılınc verdi. Güllə var. Silah verdi. Güllə de var. Tapanca daha doğrusu. Tapanca deyil daha avtomat. Neyse bu rədd olsun. Allah o kadar kəsmişəm köz yolu. Hər yerini kəsmirsən yenə də tərpənir, başa düşsən daha. Öl, öl, öl. Bunlar aradan gəlir vəbşə, dənizə üzüb gəlirlər bunlar, başa düşmə bunu. Fan olurlar da köz yollar. Ay can zat saxlamadı, bu nə də? Mən bir dənə də silahım xarab oldu. Zat zat saxlayan deyirlər, bunlar bizə. Of, maçeta yaxşı doğrayır. Sən hara keçdin? Gel də görməm. Maşını açmağa. Ha. Aç. Dəqiqə mən bu birini açmağa çalışıyorum, ne kadar zombi yoxdur. İnanırsan zombi yoxdur. Bu tərəfdə yox idi. Hələ ki. O şey verdi, oraq deyirlər, nə deyir, oraq yox, heç şey bled. Ay o əyri yumrulu şey var ya bilet. Gör nə babat izah elədim. Sümbül doğrayan. Sümbül doğrayan ay salondan. Prosta eyni vermir ya lootları. Ha da. Tanto maçeti. Məsəl üçün mənə buradan beyzbol sopası verdi. Mənə tanto maçeti verdi, sən götürüm sənə verim. O da maçeti verdi mənə da. Ala. Prosta inventory fulldur. Tanto maçeti. Tanto maçeti attım. Mən day bura gəlirəm. O, locking hard. Uf, qırıldı. Ama şey çox aşağıda. Nağarsan. Lockpicking. Açayım mən. Açdım, açdım. Aa, şey verdi yenə. O, uzun qılınc vardı. Sən bayaq dedin. Ay, ha. Sən verim. Ya, ya. Balaca bir şey verdim mənə. Gəl indi bura. Bu tərəfə ki, ha. Gəldim. Bak burada da bir tane zor şey var. Sən aç. Aha, yaxşı açaq. Heç nə götürmürəm mən də. Açdım. Qoy görə nə çıxır içindən. Ta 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 ta. Və x**dı. Aa, deməli nədir bu? Ala çəkicin başı taxtanın üstündə. Deməli... Amma Medkits bundle götürdüm burdan. 5 dənə Medkit verdi. Ha, bir dənə Medkit verdi mənə. İndi bu nə idi? Tofiq! Açdım, açdım, buradayım. Balada qılınc verdi. 502-li balta. 502-li balta? Wow. Aha. Mənə də balaca balt, şey, qılınc. Qısa. Zor. Ha, məndə o birində verdi onu. Ha, gedək, davam edək. Getdik. Deyən ya, burada nəsə əfsanəvi bir şey olmalıdır məncə, yəni bura inanmıram belə. Hələ uzun deyə bu, çox var. Bir dəqiqə, buralarda eşit. Hala qauz var, itə tök. Valla. Zurt da. Gə ambulans maşını da açaq, görək nə var onun içində. Sadə ambulans maşını. Sən aç.
Mən də baxım görüm nə var buralarda, amma götürməyim. Götürəndə də onsuz da burada heç nə yoxdur. Hə, heç nə aç. Heç nə medkit verdim mənə sənə. Həmişə kimdən? Hə, medkit tam ya medkit verir onsuz da. Zor. Oy bələ, buralar nə gündədir? Qaos, qaos. Qaos. Allah Battle jurnaldan nəsə götürdüm burada. Allah medkitlərə bax, nə zor. Sönür hər yer medkit. Jurnalın ağa hardadır jurnal? Stolun üstündə orada. Ay da bu çox zor bir şey olmalıydı. Sonra baxaram notlardan. Olmalıydı. Qazlardan da götür, medkitlər. Heşsat. Aa bir dəqiqə orada nəsə var. Hə, heşsat var. Gəh. Zomran hamısını qırdıq biz, nə əcəb? Mən, biz yox, sən. Ha? Əslə 4-5 ilə mən də qırmışam. Texnika olaraq biz də sayılır. Şurada onu istedim biz. Bu nə deyə, qutardı? Blueprint hardadır, blueprint. Ha, blueprint verin. Bir dənə meme var, my disappointment is immeasurable. Sənə çox məyus elədi bura mənə. Oh, katana. Katana götürdüm, sən öl. Katana! Mənə çıxan deyil, doja. A, bəlkə qaçıb-qaçıq şeyə bıraq, adı neydi? Grappling hook-u. Uzağın üstü yetişir. Grappling hook, grappling hook. Bu, azı bu qədər yer tutur. Abi aşağıdakı kənd var ya qıraqda. Orada mənə bir adamın maçete borcu var. Gedək götürək bəlkə. Prosto o tərəfə düşmək üçün yes işdə tullanmalıyıq. Vaaaaaa! Biz getdik. Zor. Gözü gəli. Başıma düşdü. Nə əcəb zombilər bu boyda vaxtda üzməyi öyrənmədilər. Onun üçün hələ 10 min il lazımdır deyib də Darwin, bilmirsən hə? Hə? Darwin deyib ki, zombilərini üzməyi öyrənmək üçün 10 min il lazımdır. Bir sənə tərdi, o... Geri istəsinlər də üzməyi ki, evrimləşsinlər. O qədər başda işləmir hələ. Bu məntiqdən bura son 6 aydakı zombiyəm. Çünki nəinki üzmək, durub özmək, yemək, pişirmək belə istəmirəm. Sən bir də məndən sonra yemək-yemək yadımdan çıx. Söh, mən gəldim kişinin yanına, ay sal. Qoca oğraş, silahımı ver bilət. Maçetəmi ver. Neçə bölümdür fırradırsan. Qurum, şey, soğuk keçmiş sayısqı yoxşur ya, buna bax bir dənə sıfatına, qırışlarına. Silahımı ver. Kafe yapar, hərdədə. Nəyəm? Razılıq vur. Neçə dənə zombi öldürməliyik? 40 dənə. 40 dənə zombini bir dəqiqə. İstirəm bundan. Ha? Mən də istirəm bu silahdan. Bunu qutaq keçsək verir. Tobiasın maçetəsi bilət. 6 dənə qaldı. 5 dənə. Utduq. Xiyar deyə. Sabah tezdən gəldi deyə. Dedi sabah, qoca xiyar. Tobias dayı, biz gəldik, silahımızı ver. Deyir, çox qəşə zaman gəldin, kakras qutardım. Sənin evinin qapısının ağzında yatmışıq, yaz qala silahı verəsin deyə. Ala, az danış, silahı ver. Ala, iki dənə silah var yan-yana, davay götür. Difficulty, hard. Davay, getdik. Nə deyir? 40 dənəsini 40 saniyədə.
Burası da görmürüm heç nə. 10 dənəsini öldürə bilər. Of. Of. Əllərimi yandı deyir. Biz de çok naz eləyirik ya. Ay deyir ok come back later. Ay bləd. Sənin bləd buraları dağıdacam na. Naz elədin də. Al verib sənə al. Öyle başara git də. Gəl. Gəl gəl gəl. Tobias dayı silahımızı ver bizə. Sen keçəl o qoca. Nədir? 45-dən 35 saniyədə məzələnir ya bu da. Gəl sən sola, mən sola, sən sağa. Of, of, of. Şo, qutardı. Daşır. Apple printini ver bize. Rebel maçete. Sen attın onu. Başa düşmedim. Ne ter oldu? 376 Rebel maçete. Ama mendeki maçete ondan güçlü de 565 vurur. Bende Rebel maçete yok de hiç. Necə yani? İkisini de sen götürdün diyorsun. Olabilmez. Aha, iki tanesini, ikisini de ben götürdüm düz deyilsin. Sen... Söyüyorum. Ala. Ala. Attım. Ya bu mende evvel var idi ki. Vay bile bu ne de çıxan kimi? Bir şey arıyor.